obyekt O var. elə deyir də, oranı da mən yoxladım yayda gedəndə. Deyir ki, buranı kiraya götür, kiraya, başa düşür, arendaya. Bu sən deyir üstündən çıxartdıqca mən etibarnamə vermişəm notariusda. Deyir sənin belində qalsaydı, deyir bunlar bir ay, 2 ay işlətdi, sonra qaçdılar, getdilər. Deyir sənin belində qalsaydı, gərək sən 15-16 min arendaya pulu verəsən. Başa düşdün? Ona görə mən arendaya götürmüşəm, işlətmişəm. Başa düşsən, onun vergisini verməmişəm, qaçıb getmişəm. Fırlatmışam. Yəni elə bir dəzgah qurub ki, bu dəzgahı eşəlirsən, yəni burada konkret onlar 50 ayaqlı gedir də, yəni. Başa düşsən, mən burada mən allanmışam sadəcə olaraq. Mənə deyib ki, buranı sənin adına keçirəm. Onda sən belə arendaya oldu da, onda sən biz uşaq vaxtı deyirdik dağ oynamaq. Alıb, promo çıxarıb, sənin adına salıb, çıxarıb səndən. Yox, notariusda ki, etibarnamə vermişəm ki, oran mən işlədirəm, mən arendiyasını mən vereyim. Bunlar da 1-2 ay işləyib, o da görür ki, verməyib arendiya. Bağlayıblar. Ta bilmirəm, hansısa yerdə işlədirlər, nağarlılar. Onda o notarius, mən qol çəkdiyim, o etibarnaməni ləğv eləyib. Oran ki, obyekti mən neftçilərdəki Lanqov Baku 2 geyimləri. Oran ki, mən arendiya götürmüşəm, işlədirəm də, başa düşsə, mən ora arendiya verməliyim hər ay. Onlar da bir ayın veriblər, bir ayın verməyiblər, fırladıb qaçıblar. O da görür ki, bu işləmir də. Götürüb etibarnaməni orada ləğv eləyiblər. Vörün qabağı da açıq qalıb. Onun da sənəd sünəti olmalıdır, deyir, möhür şey. O da o gədədədir. Başa düşsən, bütün sənəd sünət hamısı onun əlindədir. O kağızda zadlar çıxartmışdı. Asan imzadır, zaddır. Mən də nağarım ya, tapa bilmirəm. Müraciət edirəm, 37-ci bölümə baxmır. 102 yığıram, yönətdiyi ortada heç nə yox. Deyir, Şahin yazıb var. Deyir, mənim adıma açmışlar 50 min vergi var idi. Qaqa, məndə 8 mindir, qadal. 8 min. O deyir ki, Şahin də problemim var. Mənim də problemim var, əsəbliyəm, əlimdə kağızım var. Məndən istifadə eləyiblər. Başa düşürsən, evimdə xəstə. Əlimdə dokumentallı kağız var, əsəb nervi. Nədir amma sahə? Deyirsən necə belə çıxmasın. Sahil də deyir ki, mən deyir Bakıya gedəndə sevinirdim ki, Bakı. Bir ilk dəfə gedirdim Bakıya Sahil. Onda yox, o vaxtlar təzə tanınmışdım qaqa. İlk dəfə getmirdim. İlk dəfə gedişin idi o Bakıya. İlk dəfə deyil, təzə tanınmışdım. Yox, özün deyirsən də bu qədər tanınmışdın da, düzdür? Aha. Yəni sən mən bilməzdim də, hamını özləyəm kimi bilirəm. Bilməzdim ki, bu mənim torbamı ki. İşə götürürlər, düzdür? Mən gedib yaxınlaşıram da, məsəl üçün, afsatlığa. Tutaq ki, Şahin mənim müdürümdür. Hə? Şahin müəllim salam, əleykum salam. Müəllim, mən afisant üçün yaxınlaşmışam. Misal çəkirəm də sənə. Mən afisant üçün yaxınlaşmışam, müəllim. Sizdən nə olacaq? Şərtləriniz nədir sizin şərtiniz? Bəlkə siz dediniz şərtinizə mən uyğun gəlməyəcəm. Biz bir dənə şərtləri deyin, zəhmət olmasa. Mən də Şahin də mənə deyir ki, bu Hacıyev Şahindən misal çəkirəm, Şahin sən ümumiyyətlə. Bu Şahin də mənə qayıtıb deyir ki, Məhəmməd, sənin işin səhər 11-də başlayır, axşam saat 10-a kimi. 20 manat maaş verəcəm, çay voy sənindir, zırtı pırtı sənindir. Hər ayda bir dəfə ya 2 dəfə qap pulu tutacam, 20 manat. Düzdür? Bu da neyin ir qardaş? 500-600 manat belə 20 manatdan danışır. Bu da eləyir 560 manat. Düzdür? Aha. O kişi də orada şeyini tutur axı. Qap puludur, sınmağı, zırtı pırtı. Tək mən getmirəm də afisantlığa. Danışlar mən də deyirəm. Mən də fikirləşirəm ki, 560 manat. Deyirəm ki, Şahin mənim çox qəşəng. 560 manat. Görürsən, deyirsən ki, işləməyim. Olar mənim 2 gün yoxlayaq, görək çayvoy mənə qan eləyir, yoxsa eləmir, başa düşür necə? İşləyirəm, amma divjenial yerdir. 20 manat belə verir, başa düşdün? 20 manat belə gəlir, 20 manatda belə çayvoyum var. 40 manat. Düzdür qardaş? Bu da elədi 1200 manat. Düzdür? Nəyə çəkirəm? 1200 manatdan lap çıxaq 100 manatı çıxdıq qap pulu zat 1100 manat. Düzdür? Bu gün mən öz raşotumu götürürəm də. Heç nə müəllim, mən işləyirəm sizlə. Deyir yaxşı. Sonra mən işlədiyim ərfədə Ucu Şahin mənə deyə bilməz ki, Məhəmməd, mən sənə 20 manat verirəm. Sən qab duyuyassan. Zibilləri sullayassan, süpürəsən. Ucu mən uşaq deyirəm axı. Deyəcəm, oğlum nə danışırsan? Mən afisant gəlmişəm. Afisant odur ki, masadar. Müştərini qarşılayıb, müştərini əyləşdirmək və müştərinin qulluğunda durmaq üçün gəlmişəm. Mən bura yer silmək üçün gəlməmişəm. Qab yumaq üçün gəlməmişəm. Süpürmək üçün gəlməmişəm. Sən nə danışırsan? Başa düşdün? O şərtlər o mənə başdan deyir.
Sonra ucub belə bir şey çıxanda ortaya deyirsən